Bu ömür yolunu burulub geri, arxanca qaçıram, haqlayım səni. İlə istəyirəm gündə 100 dəfə, arayım, axtarım, yoxlayım səni. Kirpiyim pərvanə gözlərində şam, könlüm gecələyir sizdə hər axşam. Harda itirmişəm, harda tapmışam, qoy ilə ortaca saxlayım səni. İmanım, əzərdən qəm saadətim, köhnə xatirədə təzə söhbətim. Ay başı belalı, iç məhəbbətim, aman ver, aman ver, birazca ağlayım səni. Aman ver, birazca ağlayım səni.